COVID-19 virusunun yayılmasının qarşısının alınması məqsədilə növbəti tibbi profilaktik və dezinfeksiya tədbirləri Ağsafa rayonunda aparılıb. Dezinfeksiya işləri şəhərin küçələrini, çox mənzilli binaların giriş bloklarını, parkları və digər əraziləri əhatə edib. Həmçinin əhalinin daha intensiv hərəkət etdiyi ərazilər, avtovağzal, o cümlədən kiçik və iri tutumlu avtobuslar, ictimai iaşı obyektlərinin qarşısı, xüsusilə bankomatların ətrafı dezinfeksiya edilib. Xızı şəhərində də növbəti dəfə profilaktik və əks epizimik tədbirlər həyata keçirilib. Xızı rayon gigiyena epidemiologiya mərkəzindəyik. Mərkəzin əməkdaşları dezinfeksiya işlərini hazırlaşırlar. Fürsətdən istifadə edib bir məqamı qeyd etmək istəyirəm ki, dezinfeksiya işləri rayonun idarə müəssisə təşkilatları ilə qarşılıqlı müqavilə zəminində aparılmalıdır. Və burada diqqət yetiriləcək məqam bundan ibarətdir ki, bugünə qədər həmin idarə müəssisə və təşkilatların bu mərkəzlə heç bir müqaviləsi yoxdur. 500 min kvadrat metrə qədər olan ərazilər üçün 0,48 qəpik ərazi böyüdükcə 1 kvadrat metrə görə məbləğ daha da aşağı düşür. 1 kvadrat metrin dəyəri 1 qəpikdən aşağı olan bu xidmət üçün illik bağlanacaq müqavilə məbləği də yüksək olmur. Ancaq yerli qurumlar nədənsə bu müqavilələri bağlamır. Bununla belə rayonda epidemioloji nəzarət davam edir. Hazırda Xızı şəhərinin təhsil müəssisələrində, küçə və parklarda, həmçinin yaşayış massivlərində dezinfeksiya işləri həyata keçirilir. Pandemiyanın bu tədbirlərinə əlaqədə olaraq biz rayon ərazisində bağçalardır, inzibati binalardır, yaşayış binalarında dezinfeksiya tədbiri işlərini aparırıq. Bu profilaktikinə əlaqədə olaraq hal-hazırda işlərimizə davam etdiririk. Məqsəd əsas ona ibarət ki, hal-hazırda yayılmış COVID-19 virusunun qarşısını almaq məqsədilə ilkin olaraq bu tədbirini aparmalıyıq ki, bu ərazilərdə, Xızırın ərazisindən bazı geri ayrılmasın. Qeyd eləyək ki, dezinfeksiya tədbirləri bütün ölkə ərazisini əhatə eləyir. Kamran Əskiparalı, Rüfət Tağıyev, Qeysər İman, Rövşən Ağalarov, Əfsanə Mehdiyeva, Xəbərlər.